PlayStation 5. Sonra. Pul. Para, para, para. Pul. Xoşbəxtlik. İnsta qəbul olmaq. İnşallah. Can sağlığı, uzun ömür. Yaxşı şeylər ancaq. Salam Şəki Media izləyiciləri, qarşıdan gələn yeni ildən, yəni 2026-cı ildən arzularınız nələrdir, gözləntiləriniz nələrdir? Buyurub şərhlərdə yaza bilərsiniz. Salam, yeni ildən nə arzulayırsınız? Pul. Sonra. Pul. Pul. Ay sağ ol. Sağ ol. Yeni ildən. Pul. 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 İnşallah yeni ildə gələn semestr kəsirimiz adımız olmayaydı inşallah. Tələbə adamlar. Çoxlu pul. Xoşbəxtlik. Sonra. Nə bilim, arzularımın gerçəkləşməsi. Gözəl günlər, gözəl dəqiqələr. İnşallah xalqımız üçün xeyirli olar bu il. Mən də xalqımıza gözəl-gözəl günlər arzu eləyirəm. Yeni ilimizdə xeyirli gəlsin qabaqdan. Uğurlarıma daha çox uğur artırmaq, qazanmaq. Həyatımda dəyişikliklər, qarşıma qoyduğum hədəflərin daha da irəliləməsi. Karyeramın daha çox, yəni istədiyimdən daha çox uğurlu olması, işlərimdə uğurlu olmaq, ailəmdə münasibətlərdə uğurlu olması. Yəni bu il biraz çətinliklər oldu. O çətinliklərin hamısının aradan qalxmasını istəyirəm. Yeni ildən nə arzulayırsan, nə istəyirsən? Pul. Pul. Toy toy. Allah qismət eləsin cavanlara, subaylara. Pul olsun. Pul olsun. İmtahanlar kəsiksiz verək. Aha. Sonra nə olsun? Can sağlığı, heç nə, uzun ömür. İnsta qəbul olmaq. İnşallah. iPhone. Sonra. Heç. Heç nə arzulamıram. iPhone 13. Sonra nə istəyirsən? Elə bəsdir iPhone 13. iPhone. Və sən nə istəyirsən? Mən PlayStation 5. Sonra. Ailə Yaxşı şeylər ancaq. Ancaq yaxşı şey. Ətər ürək olsun, sir olsun. Siz xoşbəxt olun.